Salam əziz MİQƏ və sertifikasiya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə müsahibəyə düşən sualları təqdim edəcəm. Zəhmət olmasa kanalımızda abunə olub, videoları bəyənib şərh yazmağı unutmayasınız. Əvvəlcədən təşəkkürlər. Ümumiyyətlə, fənninizin məzmun xətti haqqında hər kəsə sual verir. Hər kəs öz fənninin məzmun xəttini əzbər bilməlidir mütləq şəkildə ki, çünki fənnin məzmun xəttini bilməmək öz adını, soyadını bilməmək kimi bir şeydir. Çünki məzmun xətti sənin fənninin əsasını təşkil edir, leitmotividir. İbtidailərdən Azərbaycan dilinə riyaziyyatın məzmun xətti soruşulur, digər fənlər yox. Dil ədəbiyyatçılardan da Azərbaycan dilinə ədəbiyyatın məzmun xətti soruşulur. Qalan hər kəsdən öz fənninin məzmun xəttidir. Məsələn, Azərbaycan dilinin məzmun xətti dinləyib anlama və danışma, oxu, yazı, dil qaydaları. Daha bunu oxumaq, yazmaq, anlamaq, danışmaq demək olmaz. Necə var elə deyilməlidir. Xarici dilin məzmun xətti, dinləyib anlama, danışma, oxu, yazı, tarixi məzmun xətti, tarixi zaman, tarixi məkan, dövlət, şəxsiyyət, mədəniyyət, ədəbiyyatın ki, ədəbiyyat həyat həqiqətləri, şifahi nitq, yazılı nitq, riyaziyyatın ki, ədədlər və əməllər, cəbir və funksiyalar, həndəsə, ölçmələr, statistika, ehtimal və s. Yəni, hər kəs öz fənnin məzmun xəttini əzbər bilməlidir. Çünki məzmun xəttləri təlim nəticələrini reallaşdırmaq üçün önəmlidir və sən çalışmalısan ki, məzmun xəttinə əsasən dərsini qurasan. Məzmun xəttindən kənara çıxmamaq lazımdır və hər bir fənninin də məzmun xətti 3-dən az, 5-dən çox olmamalıdır. Bunu da dövlət müəyyən edir. Çünki dediyim kimi, məzmun xətti ana xəttdir, leitmotivdir, dəyişməzdir. Sadəcə fənlər arasında dəyişir. Yəni, hər fənnin özünün məzmun xətti var. Ancaq 1-ci sinifdən 11-ci sinifə kimi bir fənnin bir məzmun xətti olur və sən onunla da yoluna davam edirsən. Təhsil qanunu nədir sualını verə bilərlər. Siz orada vurğulamalısınız ki, ölkəmizdə bütün təhsil müəssisələrində tətbiq olunan qayda qanunların hamısı təhsil qanununda öz əksini tapmışdır. Yəni, təhsil qanunu özündə bunları ehtiva edir. Və təhsil qanunu əsasən hər bir vətəndaşın təhsil alma hüququ var. Hər bir vətəndaşın təhsil almaq hüququndan əlavə onun vəzifələri də var. Təhsil alanların hüquq vəzifəsi, təhsil verənlərin hüquq vəzifəsi, valideynlərin hüquq vəzifəsini vurğulamaq lazımdır. Yəni, təhsilə aid nə varsa, burada öz əksini tapır. Burada təhsil formaları, təhsil strategiyaları, təhsil alma formaları, pillələr, planlaşdırma, gündəlik planlaşdırma, illik planlaşdırma, qiymətləndirmə, hamısı təhsil qanununda öz əksini tapır. Bəs oxuyub anlama bacarığının formalaşması haqqında nə deyə bilərsiniz? Ümumiyyətlə vurğulamaq lazımdır ki, oxuyub anlama bacarığını formalaşdırmaq məktəbə hazırlıq və ibtidai təhsildən başlayır və şagirdlər mətn üzərində iş qurduqca, şifahi oxunu formalaşdırdıqca, mətni oxuyub, hərflədikcə, hecaladıqca, ümumiyyətlə sözlər vasitəsilə öyrəndikcə, əlavə sözlərdən istifadə elədikcə, lüğətdən istifadə elədikcə, oxuyub anlama bacarığını formalaşdırmış olurlar. Yəni, oxudular, hecaladılar, oxuduqdan sonra mətni nədən bəhs edir, onun haqqında danışırlarsa, oxuyub anlama bacarığını formalaşdırmışıq deməkdir. Bəs siz dərs keçən zaman valideyn əsəbi halda sinifə girsə nə edərsiniz? Ümumiyyətlə, valideynə dərsi pozmaq hüququ olmadığını ona təmkinlə və fərdi şəkildə izah eləmək lazımdır və çalışmaq lazımdır ki, bunu əvvəlcədən valideyn iclaslarını təşkil eləyəndə dönə-dönə vurğulayasınız ki, belə hal yaşanmasın. Yox, əgər belə hal yaşanarsa, valideynə təmkinlə bunu izah eləmək lazımdır. Yəni, dərsdən sonra valideynin nəyə əsəbləşdiyini araşdırmalıyıq və ən doğru yolu, ən alternativ yolu tapıb valideyni yönləndirməliyik və ümumiyyətlə müəllim, şagird, valideyn təhsil üçbucağı olmalıdır ki, bunların arasında problem yaşanmasın. Müəllim ümumiyyətlə əməkdaşlıq düzgün şəkildə qurulduqda belə halların qarşısı əvvəlcədən alınmış olur. Ümumiyyətlə isə valideynlərlə düzgün münasibət qurmaq üçün əsasən 5 dənə məsələyə diqqət yetirməliyik. 1. Təşəbbüs almalıyıq. 2. Təkidli, israrlı olmalıyıq. 3. Ailə ilə empatiya yaratmalıyıq. 4. Məxfiliyi qorumalıyıq. 5. Valideyni anladığımızı göstərməliyik. Yəni, təşəbbüs almaq nədir? Yəni, məsuliyyəti dərk edən müəllim valideyni gözləmədən özü münasibətin qurulması üçün təşəbbüs almalıdır. Təkidli, israrlı olmaq deyəndə nə başa düşürük? Yəni ki, valideynlə əlaqə yaratmaq üçün
O bizim bir müəyyən vaxtımız ala bilər və çalışmalıdır ki, müəllim valideynlərlə əlaqə yaratmağa davam eləsin, israrlı olsun. Əgər bizim çağırışlarımıza cavab vermirsə, valideynin bir neçə səbəbi ola bilər. Yəni, müxtəlif yollardan istifadə edirik, valideynlərlə müxtəlif məzmunlu mesajlar ötürüb, onunla yəni mütləq şəkildə danışmaq üçün şərait yaratmalıyıq. Ki, çünki valideyn birinci çağırışımıza cavab verməyə bilər, ikinci çağırışımıza cavab verməyə bilər, üçüncü çağırışımıza cavab verməyə bilər. Biz təkidli olmalıyıq. Bəs ailə ilə empatiya yaratmaq nədir? Yəni ki, özümüzü ailənin yerinə qoymalıyıq, özümüzü ailənin vəziyyətini, yəni həmən vəziyyətdə necə yaşayırlar, onu özümüzü o yerə qoymalıyıq ki, yəni onları başa düşə bilək. Məxfiliyi qorumaq nədir? Yəni həm şagirdlərə, həm də onların valideynlərinə göstərilən münasibətin vacib tərəflərindən biri hesab olunur ümumiyyətlə məxfiliyi qorumaq. Məxfi məlumatlar, yəni test nəticələridir, akademik göstəricilərdir, sağlamlıq vəziyyətidir, davranış məsələləri hamısı məxfiliyi qorumağa aiddir. Bəs valideyni anladığımızı göstərmək nədir? Yəni müəllimin dialoq zamanı, fəal dinləyici funksiyasını işə salması, kommunikasiya zamanı, hər hansı bir səhv anlaşılmanın müəllim tərəfindən qarşısını alınması valideyni anladığımızı göstərməyə bərabərdir. Ümumiyyətlə, valideynlə çalışmaq lazımdır ki, bayaqki dediyim kriteriyaları qoruyasınız. Ümumiyyətlə, valideynlərlə olan kooperativ münasibətləri möhkəmləndirmək üçün də bəzi strategiyalar var. Onları da istəyirəm, vurğulayam sizə. Salamlama məktubu var, sonra valideynlərlə olan ilk ünsiyyətin pozitiv alınmasına çalışmaq var, şagirdin irəliləyişi haqqında qeydlər göndərmək var, sinif saytının və yaxud da xəbər bülteninin yaradılması, pozitiv valideyn iclası keçirilməsi, sonra pozitiv məzmunlu zəng, e-mail, mesaj göndərmək, formativ dəftər qeydləri, valideynin sinif fəaliyyətlərinə qatılması, bunlar hamısı valideynlərlə olan kooperativ münasibətlərin möhkəmlənməsi strategiyalarına aiddir. Bəs dinləyib anlama bacarığının formalaşması haqqında nə deyə bilərik? Ümumiyyətlə, audiol materiallardan istifadə eləmək, qızıl dairə üsulundan, 4N1KH üsulu, yəni Kipling metodundan, zigzag üsulundan istifadə eləmək, ucadan oxumaq strategiyası, səsli qeydlər aparmaq, yoldaş ilə müzakirə təşkil eləmək, qruplarla iş, cütlərlə iş təşkil eləmək dinləyib anlama bacarığına formalaşdıran əsas vəziyyətlərdən biridir. Bəs təlim nəticəsi nədən çıxarılır dedikdə vurğulamaq lazımdır ki, təlim nəticəsi alt standartdan çıxarılır və alt standartı bizə dövlət verir və alt standart da sinifdən sinifə keçdikcə dəyişir. Təlim nəticəsini, yəni biz özümüz müəyyən edirik, standartı isə dövlət verir. Əgər direktor sizi dərs keçən zaman çölə çağırsa gedərsinizmi? Burada vurğulamaq lazımdır ki, bildiyimiz kimi hər bir məktəbdə nizam-intizam qaydası var. Və hər bir məktəb direktoru da bilir ki, müəllimin vəzifəsi 1-45 dəqiqə şagirdləri dərs keçmək, şagirdlərin sağlamlığı, təlim tərbiyəsi ilə məşğul olmaqdır və akademik dərs saatında nizam-intizam pozub müəllimi çağırmaq, dərsi boş buraxmaq olmaz. Bunu orada vurğulamaq lazımdır ki, yəni direktor onsuz da bilir. Yəni bunu bilməyən direktor yoxdur. Sadəcə onlar sizi çaşdırmaq üçün, görək necə cavab verirsiniz, onun üçün bu sualı ünvanlayırlar. Və vurğulamaq lazımdır ki, orada heç bir vacib hal olmasa, bu cür vəziyyət baş verməz. Əgər dərsdə direktor müəllimi çağırarsa, müəllim qəti şəkildə sinfi tərk etməməlidir. Şagirdləri sinifdə tək başına qoymamalıdır, öz başına qoymamalıdır. Çünki dərs zamanı müəllim çölə çıxmış olsa, sinifdə xaos yarana bilər və yaxud da hər hansı bir xoşagəlməz hal ola bilər. Bunu uyğun şəkildə ümumiyyətlə direktora çatdırmalıyıq və dərsdən sonra tənəffüsdən onun yanına yaxınlaşacağımızı deməliyik. Yox, əgər çox mühüm bir haldırsa, müəllim onu əvəz etməsi üçün bir müəllim yoldaşına xahiş edə bilər və müəllim yoldaşı gəlib onun dərsinə girəndən sonra müəllim direktorun yanına gedə bilər, yəni sinfi tərk edə bilər. Yəni bunu hər bir müəllim bilməlidir ki, dərs müddətində müəllimin vəzifəsi şagirdlərə elm öyrətməkdir. Digər hallar tənəffüs və yaxud da dərsdən sonra dəyərləndirilməli və yaxud da analiz olunmalıdır. Mütləq şəkildə bu cürə cavablandırmalısınız. Bəs təlim nəticələri neçənci sinifdən başlayır? Təlim nəticələri neçənci sinifə qədər davam edir? Təlim nəticələri məktəbə hazırlıq qruplarından başlayır və 11-ci sinifə kimi də davam edir. Çünki təlim nəticəsi olmayan dərsimizdə standart yoxdur deməkdir. Standart yoxdursa, deməli bu dərs deyil. Mütləq şəkildə məktəbə hazırlıqda da standart var. 11-ci sinifə kimi bütün dərsimizdə əvvəlcədən standartlar qoyulur və məqsədlər müəyyən olunur ki, biz də dərsinin sonunda bunu əldə edirik. Yazı bacarığının formalaşması haqqında nə deyə bilərsə soruşa bilərlər.
Oxuyub anlama, ümumiyyətlə yazı bacarıqlarının formalaşması, məktəbə hazırlıq və ibtidai təhsildən başlayır. Hərfləri yazmaq, heca şəklində yazaraq öyrənmək, öyrəndikləri ilə bağlı yazılı qeydlər götürmələri, mətni öz sözləri ilə yenidən yazmaları, ümumiyyətlə mətnlə bağlı imla yazmaq, esse yazmaq, özlərinin qeydlər aparması, üstün xətt yazmaq, səliqəli yazmaq üçün onlara yol göstərmək. Yəni bunlar hamısı yazı bacarıqlarının, üstün xətt bacarıqlarının formalaşdırılması sırf yazı bacarığının formalaşmasında yer alır. Sonra məktəbə hazırlıq qrupları nə zamandan fəaliyyətə başlayıb? Prezident İlham Əliyevin 2009-cu il 5 sentyabr tarixli 116 nömrəli fərmanına əsasən məktəbə hazırlıq qruplarında fəaliyyət başlamışdı və hal-hazırda da bu qanun qüvvədədir. Bunu yaddan çıxartmayın. 2009-cu il 5 sentyabr tarixli 116 nömrəli fərman. 5 yaş uşaqlarda standart varmı? Əlbəttə ki, var. Bayaq dediyim kimi, əgər məktəbə hazır qruplarında təlim nəticəsi varsa, deməli standart da var. Çünki biz nəticəni hardan çıxardırıq? Standartdan çıxardırıq. Standartı da bizə dövlət verir. Sonra məktəbə hazırlıq qrupu üzrə inkişaf sahələrinə aid hansı təlim nəticələri mövcuddur? Fiziki inkişaf, sağlamlıq, təhlükəsizlik, idrakin inkişafı, estetik və yaradıcı inkişaf, sosial-emosional inkişaf bunlar hamısı təlim nəticələrinin formalaşmasında əsas rol oynayır. Yəni ki, burada uşaqların həyatlarına, sağlamlığını təhlükəyə yarada biləcək hadisələrdən qorunma qaydaları izah eləməliyik və yaxud da şagirdlərin hərfləri, səsləri fərqləndirməsinə, hecalardan sözlər, cümlələr yaratmasına şərait yaratmalıyıq. Ümumiyyətlə, kəsmə əlifba vasitəsilə sözləri düzəltmələrinə, sadə kompozisiyalar yaratmasına kömək eləməliyik. Yəni, şagirdlərin birgə fəaliyyət bacarıqları nümayiş etdirilməsinə, sosial-emosional öyrənmənin inkişafına əvvəlcədən biz addım qoymalıyıq ki, bu normalar tənzimlənmiş olsun. Məktəbə hazırlığın vəzifələri nələrdir? Məktəbə hazırlığın vəzifələri şagirdlərdə, uşaqlarda oxumaq həvəsinin, onların məktəbə müsbət emosional münasibətin inkişaf etdirilməsidir və möhkəmləndirilməsidir. Çünki şagirdlərdə motivasiya yaransa, o münasibət də düzgün formalaşmış olacaq. Uşaqların məktəbə müvəffəqiyyətlə adaptasiya olunması üçün onlarda şəxsi sosial xüsusiyyətlərin formalaşması burada önəmlidir. Sosial-emosional öyrənmənin məhz Qolman nəzəriyyəsində vurğulandığı kimi əvvəlcədən məktəbə hazırlıqda ilkin pillədən əsasını qoymaq lazımdır ki, əməkdaşlıq, ünsiyyət, münasibətlərin idarə olunması, empatiya formalaşmış olsun. Bəs məktəbə hazırlığın əsas məqsədi nədir? Məktəbə hazırlığın əsas məqsədi 5 yaşlı uşaqların tələb və imkanlarını nəzərə almaqla onların məktəbə hazırlıq mərhələsində inkişafı, tərbiyəsi və təhsili prosesini təşkil etməkdir. Bəli, yəni ki, əsas məqsədimiz 5 yaşlı uşaqlarda məktəbə hazırlığı, çünki 5 yaşlı uşaqlara əhatə edir və onların məktəbə hazırlıq mərhələsində hansı inkişaf dövrünü keçəcəklər, hansı ünsiyyət münasibətlərin formalaşması mərhələlərini addım atacaqlar. Onlar vurğulanmalıdır. Tərbiyəsi ön plandadır, təhsil prosesi ön plandadır, pedaqoji prosesin tamlığıdır, bərabər imkandan yaradılması da hamısı burada öz əksini tapmalıdır. Ondan sonra sertifikasiya belə bir sualı ən çox ünvanlayırlar ki, Azərbaycan dilinin məzmun xətt hansılardır? Yəni, indi hər ənin öz ixtisası üzrə sual verir. Çünki ibtidailərin, dil ədəbiyyatçılara ən çox bu sual verilir ki, Azərbaycan dilinin məzmun xətti nədir? Dinləyib anlama, danışma, oxu, yazı, dil qaydaları. Yaddan çıxartmayın bunları. Və məzmun xətləri mütləq şəkildə önəmlidir bilmək. Sonra summativ qiymətləndirmənin suallarının çətinlik səviyyəsi nəyə əsasən təyin edirsiniz? Ümumiyyətlə qeyd eləmək lazımdır ki, qiymətləndirmə necə aparılır sualı verə bilərlər sizə ki, 4 səviyyədə aparılır deməlisiniz. Birinci səviyyə üzrə suallar qiymətləndirmənin 20%-ni təşkil edir. Yəni 20 bal. İkinci səviyyə üzrə suallar qiymətləndirmənin 30%-ni, üçüncü səviyyədə 30%, dördüncü səviyyə 20% təşkil edir. Ümumiyyətlə, şagirdlərin summativ qiymətləndirmədə topladığı balların 2, 3, 4, 5 qiymətlərinə uyğunluğu, yəni 100 ballıq şkalada aparılır. 0-30 nəticəsi 2 ilə qiymətləndirilir, 30-60 3 ilə, 60-84 ilə, 80-100 ilə 5 ilə qiymətləndirilir. Təhsil qanunu
haqqında yenə sual ünvanlayanda bunu da əlavə edə bilərsiniz ki, 2009-cu ildə qəbul olunub. Bu qanunda bayaq dediyim kimi şagirdin hüquq vəzifəsi, müəllimin hüquq vəzifəsi, valideynin hüquq vəzifəsi, müəllimlərin sertifikatlaşdırılması, təhsilin formaları, təhsil alma formaları, ümumi təhsilin təşkili, təhsil prosesinin iştirakçıları hamısı burada təhsil qanununda yer alır. Sonra oxuyub anlama bacarığını hansı texnikalarla inkişaf etdirə bilərik? Oxu məzmun xətti ümumiyyətlə iki əsas istiqamətdə əsasən formalaşır, iki əsas istiqamətdə xidmət eləməkdədir. Əsas məqsədimiz söz ehtiyatını artırmaqdır və oxuyub anlamanı inkişaf etdirməkdir. Oxunun növlərindən biri seçilir. İndi inşallah onlar haqqında da məlumat verəcəm. Mətn üzərində oxu işləmi aparılır, mətnin strukturu müəyyən olunur, anlaşılmayan sözlərin mənası müəyyən olunur, əsas fikir arqumentlərlə izah olunmuş olur. Yəni ki, oxuda əsas məqsəd söz ehtiyatımızı artırmaqdır, oxuyub anlamanı formalaşdırmaqdır. Məqsəd nədən çıxarılır? Həddindən artıq çox sualı verirlər. Alt standartdan çıxarılır. Dərsin məqsədini özümüz çıxarırıq deməlisiniz. Dövlət tərəfindən qətiyyən bizə verilmir, standartı dövlət müəyyən eləyir. Bunu vurğulayın orada, nə dərs keçiriksə, həmin dərslərə də məqsəd yazmalıyıq və bizim dərsimizin təlim nəticəsi həmin o məqsəd əsasında formalaşır. Yəni, dərsdə nə öyrədiləcəyini əvvəlcədən biz bilməliyik, standartdan götürməliyik, dərsimizin məqsədinə uyğun tapşırıq verməliyik, fəaliyyətimizi də ona uyğun qurmalıyıq, dərsimiz uyğun olmalıdır, qiymətləndirməmiz də ona uyğun olmalıdır, fəaliyyətimizdə, öyrənmə fəaliyyətimizdə məqsədə uyğun gerçəkləşməlidir. Bəs məzmun standartı nədir? Məzmun standartı əsas standart, alt standartdan ibarətdir və ümumi təlim nəticələrinin həyata keçməsinə xidmət edir. Məzmun standartı təhsil alanın bilik bacarığına qoyulan dövlətin tələbidir. Yəni, dövlət şagirdin hansı yaşda, hansı biliyə, hansı bacarığına yiyələnməli olduğunu əvvəlcədən müəyyən edir. Əsas standartla, alt standartla onları biz dərsdə tədbiq edirik. Oxuyub anlama mətnləri haradan seçilməlidir? Əlbəttə ki, nəşriyyatların yayımladığı vəsaitlərdən istifadə məqsəd uyğundur ki, biz də onlardan istifadə edirik. Çünki onu dövlət bizə verir ki, sən bunları keçməlisən. Onlar da uyğundur ki, oxuyub anlamanın inkişafına uyğun gəlir ki, onları təyin ediblər ki, bunlardan keçirilməlidir. Yəni, nəşriyyatın yayımladığı, dövlətin verdiyi, təhsil nazirinin müəyyən etdiyi kitablarla dərsimiz keçirilməlidir və mütləq oxuyub anlama da şagirdlərin yaş səviyyəsinə uyğun olmalıdır. Sonra əsas oxu növləri, baxın, bayaq bunu deyirdim, hansı oxu növləri var? Şifahi oxu var, səssiz oxu var, tez oxu var, ardıcıl oxu var, fonetik oxu, musiqi oxu, piktografik oxu var, xulasi oxu, yansıdıcı oxu, seçmə oxu və s. çoxdur. Yəni, yadınızda hansılar qalır ki, üçün deməyiniz kifayət edir. Məzmun standartı incə dediyimiz kimi nədir? Dövlətin standart ümumiyyətlə nə deməkdir? Hər bir sahədə standart var. Məsələn, burada qeyd eləmişəm ki, məsələn, paltar alırıq L, M, S, X, XL, yəni ölçülər var, standart ölçülər var. Bu da onu deyil, məzmuna dövlət standart qoyubdur. Yəni, hər bir məzmunun özünün standartı var, qiymətləndirmənin standartı var. Qiymətləndirməyə dövlət standart qoyub ki, şagirdin bilik bacarığının kəmiyyət keyfiyyətinə qoyulan dövlət tələbdir və yaxud da onun nailiyyətini ölçür. Məzmun standart isə bilik bacarığı müəyyən eləyir. Yəni, şagirdin qara qaşına, qara gözünə görə məzmun standartı müəyyən eləmirik. Bilik bacarığına görə məzmun standart müəyyən olunur ki, hər yaş dövrünün özünün qavraya biləcəyi bilik və bacarıq var. Onun uğrunda məzmun standartı müəyyən olunmalıdır. Fənnin predimeti nədir? Fənnin məzmun xətti nədir? Nə vaxt bu sual veriləndə öz məzmun xəttinizdən danışın, yaddan çıxmasın bu. Və məzmun xəttini, məsələn, 4-1-2 deyirik. 4-cü məzmun xəttinin birinci əsas standartı, ikinci alt standartı. Birinci məzmun xətti gəlir, sonra əsas standart gəlir, ardınca alt standart gəlir. Və məzmun xətti, fənnin predimeti eyni anlayışdır. Sonra məktəbə qədər təhsilin sonunda və yaxud da məktəbə hazırlıq mərhələsində uşaqlarda hansı səriştələr formalaşmalıdır? Orada vurğulamalısınız ki, təfəkkür, fəaliyyət, dəyərlər əsas rol alır və hansı təfəkkür üzrə yaradcılıq, bacarığı, tənqidi təfəkkür, səriştə bacarıq deməkdir, kompetensiya deməkdir. Qərar qəbul etmə, problem həll etmə, müstəqil öyrənmə səriştəsi formalaşır. Fəaliyyət dedikdə isə ünsiyyət bacarığı, əməkdaşlıq bacarığı, rəqəmsal savadlıq, informasiya savadlığı, maliyyə savadlığı formalaşır. Dəyərlər dedikdə isə milli kimliyin dərki və milli iftixar hissi, fəal vətəndaş mövqeyi, şəxsi və sosial məsuliyyət, demokratiya və insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmət formalaşır. Deyəsiz, müəllim, bunlar uşaqlara deyiləcək məqamda deyil, axı deyilir. Sadəcə,
daha necə deyim, biraz sadə dildə deyilir. Ancaq məktəb sistemində bu artıq daha geniş şəkildə vüsət alır. Sadəcə qısa şəkildə. Məsələn, yaradıcılıq deyəndə əşyalardan qeyri-adi formada istifadə edirlər. Tənqidi təfəkkür deyəndə bildiyi və yaxud da yeni informasiyalar arasında eyniliyi, fərqliyi müəyyən edirlər. Yəni ancaq sadə şəkildə edirlər. Çox dərinliyi yox. Ancaq sual versələr ki, məktəbə hazırlıqda uşaqlarda hansı səriştələr formalaşmalıdır? Bu dediyim kriteriyaları vurğulamaq lazımdır. Bu qədər, uğurlar, xeyrini görəsiz.